Salam dəyərli izləyicilər, hər vaxtınız xeyir olsun. Bu günlər məhz sizə yeni satışa çıxan mənzilimizi çəkib təqdim edəcəm. Mənzilimiz yerləşir İlasamal rayonunda, yeni yaşayış kompleksində yerləşir. 85 kvadrat sahəyə malikdir, qanuni 3 otağa ibarətdir. Mənzilimizdə qaz, su, işıq təminatı daimidir. Mənzil nə qiymətə satılır? İlk öncə olaraq mənzilin giriş qapısını, xoal hissəsini təqdim edirəm. Gördüyünüz kimi belə bir e, xola maliki olan belə mənzilimizin dəhlizi var. Dəhliz laminatla döşənilib döşəməsi. Gördüyünüz bura bizim 1 yataq otağı, 2 yataq otağı, sanitar qovşaqlar yerləşir, ki, adat Mətbəx və zalımız yerləşir. İndi isə zalımızı sizə təqdim edim mümküncə olaraq. Gördüyünüz kimi belə bir zalımız var. Yetərincə sahəyə malik olan belə bir zallıqımız var. Əməzimiz e, yerləşir 12 mərtəbəli yeni tikilinin 3-cü mərtəbəsində. Gördüyünüz kimi qabağı belə bir açsadır. Döşəmə alanına da döşənli. Mənzilimizin bura bizim dəhliz hissədir. Əziz izləyicilər, mənzilin qiymətə e, sondla olaraq şərt bölməsində geyd olunacaqdır. Bura bizim mənzilin mətbəxidir. Mətbəximiz normal sahə manifeli bir mətbəximiz var. Mətbəximizdən həyəmanıza çıxışımız var. Həmçinin döşəmə laminatdan döşəndir mətbəximizin. Əziz izləyicilər, mənzil təmir olunub, təmirdən sonra mənzildə yaşayış olmayıb. Bura bizim bir ədəd birinci sanitar otağımız yerləşir. Belə bir sanitar otağımız var, məhz 2 ədəd sanitar otağı var. Digərini də sizə təqdim edim. Bizim digər sanitar otağımız burada yerləşir. Əziz izləyicilər, mənzil mənzil qiymətə satılır. Keyfiyyətə satılmır. Gördüyünüz kimi, burada 2 ədəd yataq otağımız yerləşir. Bura bizim uşaq otağımızdır. Gördüyünüz kimi, belə bir görüntü də var indi. Uşaq meydançası mövcuddur. Mənzil istili sistemi, kombi, kombi aparatı quraşdırılıb, radiatorlar quraşdırılıb, tam işləyir vəziyyətdədir, hər bir şey. Bura isə bizim böyük yataq otağımızdır. Həmçinin yataq otağımızda uşaq mebelincəsi var. Əziz izləyiciləri, mənzilin qiyməti Aşağıda şərh bölməsində qeyd olunacaqdır. Videomuzu bəyənək, kanalımıza abunə olaq. Həmçinin mənzilin qiymətinin aşağı düşməsinə qeyd olunacaqdır. Videomuzu izlədiyiniz üçün təşəkkürlər. Yeni videolarda görüşənədək.